Gecə saatlarından yağan qar və yolların buz olması Muğanlı İsmayıllı dolaylarında bir sıra çətinliklərə yol açıb. Aramsız yağan qar magistral yolları ağ örpəyə bürüyüb. Muğanlı İsmayıllı avtomagistralının dağlıq ərazilərindən keçən hissəsində və Muğanlı Ağsu dolaylarında qarın yaratdığı buzlu yollar nəqliyyatın hərəkətində çətin anlar yaşadıb. Bir neçə sürücü hətta yoldan geri qayıdıb. Yol örtüyü buzlu olduğundan, minik avtomobillərin sinirlərinin yararsız olduğundan minik avtomobilini idarə etmək mümkün olmayıb. Səhər saatlarından İsmayıllı Yol İstismar Məhdud Məsuliyyətli Cəmiyyətinin canlı qüvvəsi və ağır texnikaları əraziyə cəlb olunub, yollar qardan təmizlənib, nəqliyyatın hərəkəti bərpa olunub, yola duz və qum səpilib. Hal-hazırda İsmayıllı Muğanlı və Ağsu dolayında yol nəqliyyatın hərəkəti tam bərpa olunub. Hal-hazırda qardır, buzdur yollar. Şoförlərin nəzərinə çatdırır ki, geysin təkərlərdən istifadə eləsinlər. Məsafəni saxlasınlar birinci maşınlar, şoförlər bir-birinə məsafəni saxlasınlar. Ehtiyatlı olsunlar bir sözlə. Elvin Qudrətov, Rafiq Həsənov, Elçin Məlikov, bugün informasiya proqramı üçün.